Bəli, müasirliklə milliliyi vəhdət eləyən, özündə birləşdirən Azərbaycan Radiosunun efirində hər birinizi xoş gördük. Yaz düşüncələrinin sırasıdır, efir sırasını davam etdirir. Və əziz dinləyicilər, xatırladaq ki, müəllif və aparıcı İstara İsmail, rejissor Samir Əsgər və bu proqramı sizə təqdim edirik. O ki qaldı, proqramda maraqlı həm söhbət olanda bu ayrı bir mənzərədir. Necə ki, bugünkü verilişimizdə də əziz dinləyicilər, özünə məxsus həm oxucu, həm dinləyici, həm belə deyək də o müsahib auditoriyası olan bir insan bugün qonağımızdır. Məsələni çox uzatmadan keçək qonağın təqdimatına. Yazıcı psixoloq Rövşən Abdulloğlu. Əslində Rövşən müəllim, xoş gördük sizi və sizin təqdimatınızı geniş bir miqyasda, geniş təqdimat vermək olar. Sadəcə yazıcı ruhunuza daha yaxındır. Bəli. Yanılmıramsa, çünki verişlərin birində də bu məqamı demişsiniz, toxunmuşsunuz, çünki yazıçılığa qədər, ədəbiyyata qədər keçdiyiniz yol bu sizin müəyyən maraq dairələri olub, amma bu artıq ürəyinizin o ilhamıdır, közərən alovudur, məşəlidir, hansı ki siz illərdir artıq bu yolda bir fədakar yazarsınız. Bu məqamlara qayıdacaq. Buyurun, buyurun. Bütün fəaliyyət hamısı yazıçılığa qədər əslində yazıçılığın bir müqəddiməsi olur. Yəni. Yazıçılıq əslində o püskürən bir vulkandır. Yəni o vaxta qədər məlumatlar toplanılır, bir şəxsi təcrübə genişlənir, insan görür, eşidir, araşdırır, təhlil edir, müşahidə edir və ondan sonra artıq belə bir ehtiyac duyur ki, bütün o biliklərini başqaları ilə bölüşsün. Gəldiyi nəticələri digər insanlara da çatdırsın. Əziz dinləyicilər, söhbətimiz, verilişimiz davam etdiyi müddətdə siz də WhatsApp nömrəmizə yaza bilərsiniz, əgər qonağımıza suallarınız varsa. 050-255-2105 radionun WhatsApp nömrəsi aktivdir. Rövşən müəllim, madam ki, gəldiyi yol, ədəbiyyata qədər yol barədə, yəni xüsusi keçid elədiniz, təbii ki, bu motivasiya adlandıra bilərik sizin o psixoloji yanaşma tərzinizlə. Gəlin söhbətin də o ədəbi mövzusuna, ədəbi o ocağa keçməzdən əvvəl həm qalib ölkənin, həm qalib yazar, qalib dinləyici, eyni zamanda yaz ovqatına köklənmək üçün bir motivasiya sizdən istəyək. Yazıcı ruhuyla. Bütün fəaliyyətlərimizin kökündə bir təkan durur. İstənilən işin əgər arxasında təkan yoxdursa, biz ya o işi görmürük, ya da o işi çox sönük görürük və sönük görülən, həvəssiz görülən iş heç bir nəticəyə varmayacaq. Ona görə bizlər bir təkana, bir mənəvi haradasa bir belə deyim də stimula ehtiyacımız var. Bax bu mənəvi stimul, bu mənəvi təkanı bizlər motivasiya adlandırırıq. Bu işi mən nəyə görə görürəm? Bu işi görəndən sonra mən hansı hədəfə çatacağam? Bu işin faydası nədir? Mənə qayıdan faydası. Və yaxud da ki mənim düşüncələrimlə, istəklərimlə uyğun olan bir faydası nədir? Əgər bu fayda nə qədər güclüdürsə, mənim o işi görmək əzmimlə qat-qat çox olacaq. Götürək, adi bir elə örnəyi sizdən verim. Neçə ildir bu sahədə fəaliyyət göstərirsiniz? 27-ci ilə qədəm qoyuruq. 27 il ərzində, əgər sizin bu işi, bu təbii ki asan bir iş deyil, bu zəhmət tələb eləyir. Sevgi tələb eləyir hər şeydən. Problemlər olur bu işdə, düzdür. Bəli. Bax, bu problemləri, bu çətinlikləri aşmaq üçün mütləq olaraq 27 il, özü də hər dəfə sizin verilişə gələndə sizdə bir enerji hiss eləyirəm, bir həvəs hiss eləyirəm. Yəni bu iş sizi tükəndirmir, bu iş sizi söndürmür, düzdür? Nəyə görə? Əgər bunun arxasında yalnız maddi maraqlar olsa, siz bu işi 27 il davam etdirə bilməzsiniz. Bir qeyd vurum ki, bəzi insanlar üçün maddi maraq doğrudan da o qədər dəyərlidir ki, o işi o eyni həvəsinə görə bilər. Hər bir halda gördüyümüz işdə bizim bir dənə stimul və motivasiya ehtiyacımız var. Və o çətinlikləri aşmağı bizi vadar edən də motivasiyadır. Motivasiya olmasa nə baş verəcək? Sitarə xanım bu 27 il ərzində tükənəcək. Tükənəndən sonra, hissləri sönəndən sonra mən bir dəfə gələcəm, görəcəm Sitarə xanım nəşəlidir, əhval ruhiyyəsi yerində verilişi gözəl aparır. Artıq növbəti dəfə gələndə Sitarə xanım bu əhval ruhiyyədə görməyəcəm. Nəyə görə? İş onu bezdirib, artıq danışmaq istəmir, sadəcə olaraq iş xatirinə gəlir və bu işi görür. Ya bu bütünlükdə insanlara şamil olunan məqamlar, əziz dinləyicilər, bunu xüsusi vurğulayaq ki, söhbət bir işdən getmir. Ola bilər hadisədir, bir işdir, bir tam yaradıcılıqdır və s. müxtəlif sahələrə təsir edə bilər. Əsas dediyinizin kökündə yanılmıramsa
o motivasiya motivasiyanın kökündə və onu sönməməyi, sönməməyi. Bəzən biz belə halın şahidi oluruq. İnsan motivasiyayla bir işə başlayır, ancaq müəyyən bir vaxtdan sonra dayanır. Niyə dayanır? Çünki motivasiyası əldən getdi və motivasiyası artıq onu elə də maraqlandırmır. Bəlkə bu düz istiqamət deyilmiş. O düşüncəyle yanaş, yani qismət, gəlin, yani söhbətimiz düzdür, biz psixologiyanın sonraki mərhəliyə saxlayırdıq, ədəbiyyata da keçəcək, amma madem ki söhbətin məcrası, deyir babalı sərvərin boyduna, mənim boyduma motivasiyadan başladıq, insanlar da var, hər hansı bir işə başlayırlar, faydasını ya görürlər, o zaman həvəslənirlər, elə qismətin beləymiş, biri də var, yarıda tükənir, yani iş uğursuz alınır, veriliş mi, hansısa bir hadisə mi, hansısa bir tikinti mi, müxtəlif sahələrə. Və buna deyirlər qismətim beləymiş. Yox, onda sualı belə qoyaq. İnsan nəyə görə həvəslə başladığı işi sona çatdırmır? Nəyə görə bir müddətdən sonra insan da niyə tükənir? Gəlməli, əsl məsələnin kökünə qayıdaq. İnsan niyə tükənir? Çünki tükənməsə işi sona qədər davam etdirər. Onun bir neçə səbəbi var. Birinci, insan o işdə özünə qayıdacaq maddi və mənəvi qayıdış görmür. Yəni uzun illər çalışır, Sitarə xanım uzun illər çalışır, bu işdə bir maddi maraqları təmin olunmur. Təbii ki, maddi maraqlar təmin olunmadığına görə bu iş çox da davam etməyəcək. Və yaxud da mənəvi bizim maraqlar da var. Ola bilsin, mənim maddi maraqlarım bu işdə təmin olunmur. Mən də bir örnək çəkdim, elə sizinlə başladım. Aydın məsələdir, biz onu vurguladıq dinləyicilərimizə, bəli. Hər hansı bir hadisədə. Bəli, hər hansı, və yaxud da ki, mənəvi bizim maraqlar. Əgər mən o işdən həz alıramsa, əgər o iş məxsusən yaradıcı insanlar, bu yaradıcı insanlar pula maddiyyata görə işləyən insanlar deyil. Mən əgər yaradıcı bir insanamsa, mənim işim insanlar tərəfindən dəyərləndirilirsə, o işdə mən bir ən azı bir quru təşəkkür görürəmsə, başa düşülürsə, qəbul olunursa, o önəmlidir. Yəni yaradıcı insan üçün bu önəmlidir. Gəlir bəli, bəncə. Bəli. O dəyər əslində o dəhkdən qaynaqlanır. Bir insanın gördüyü işi əgər insanlar anlamırlarsa, o insanın təbii ki orada bir şövqü olmayacaq, o işi görməyəcək. İndi təsəvvür edin. Horvard adında bir ingilis rəssamı var idi. Bu adam intihar elədi. Nəyə görə? Əsərləri, gözəl əsərləri var idi. Neoklassikada yazırdı, çəkirdi. Çəkirdi, bəli. Bəli. Əsərlərinə dəyər qəbul vermədi. Olunmur. Qəbul olunmadı. Adam intihar elədi. Yəni bu maddi maraqları bunun yox idi. Əslində maddi durumu belə də pis deyildi. Məruz qalırdı. Təzik, bəli. Bunun qohumları bank və sığorta sahəsində tanınmış insanlar idi. Yəni maddi rifahı olan bir insan idi. Ancaq bu maddi rifaha üz çevirib yaradıcılığa yönəlmişdi. Dəyərləndirilmədiyinə görə insan intihar elədi. Yəni yaradıcı insanı dəyər verilməmək intihara qədər sürükləyə bilər. Amma bu tərəfi də düzdür. Dəyər verəndə yaradıcılıq da inkişaf eləyəcək. O cəmiyyətdə istənilən yaradıcılıq sahəsi nə qədər dəyər verilsə, bir o qədər irəli gedəcək. Buyurun. Ona görə, yəni bu əslində bizim cəmiyyətə, bu söhbət, bu balaca bir söhbət deyil. Bu mövzuda nə qədər kitablar yazılır, nə qədər araşdırmalar aparılır. Ona görə ki, bunlar cəmiyyətin taleyini dəyişə biləcək bir mövzudur. Motivasiya mövzusu insanların yanaşma tərzini əsas. Dəyişə biləcək məqamı budur, yanaşma tərzi. O dediyiniz kimi dərkdən əvvəl necə yanaşıramsa, o cür dərk edirəm mən bunu. O yanaşma tərzinin tələb olunan formada dəyişməsi vacib amildir ki, insan doğrudan da gördüyünü əvvəl yanaşsın, sonra onu həzm eləyə bilsin, dərk eləyə bilsin. Bizim əslində bütün həyat sahələrimizə baxanda bizi hərəkətə keçirən, motivasiya verən qüvvələrdən biri işimin dəyərliliyini anlasınlar. Bu anlama, hətta bir ailə mövzusundan bir misal vuraq, ana övladına nə qədər zəhmət qoyur, düzdür? Ananın övladından gözlədiyi, yalnız onun etdiyi zəhmətlərini dərk etməsidir. Yəni, maddi heç bir qarşılıq gözləmir, ancaq bir dənə ananın o zəhmətinə ki, övlad başa düşür, bu ana üçün dünyaları onu bağışlayırsan. Ən çox ona zərbə vuran da onun dərk etməməsidir. Yəni, ananın qol qanadını sındıran əslində budur. Belə bir ifadə var, deyirlər ki, əgər bir analar öz zəhmətinin bəhrəsini bəhrə verəcəyini, əgər anlamasaydılar, bu arzuları qurmasaydılar, yəni bu arzular olmasaydı, heç bir ana öz övladına süd verməzdi. Heç bir əkinci də
torpağı şumlayıb, orada toxum əkməzdi. Nəyə görə? Çünki bu şeylər əslində gələcəyə yönəlmiş bir işlərdir. Nəticəsi sonradan bilinəcək. Biz nəticəsi sonradan bilinəcək. Nisiyə işləri arxasınca niyə gedirik? Ona görə ki, bizim o işlərlə əlaqəli arzularımız var. Bax, o arzular bizim motivasiya eləyir. Həmin o formada yanaşmamız var. İndi əgər o arzular olmasa, hansı ki arzular gözəl arzular və arzuların kökündə də mənim işim bəhrəsini verəcək və bunu insanlar anlayacaqlar və cəmiyyətə, özümə faydası olacaq. Bax, bu arzular olmasa heç bir deyir ana öz övladına süd verməz, heç bir əkinci də bir fəaliyyət göstərməz. Torpağa zəhmət verməz. Və gəlin, bayaq dedik ki, biz ədəbi məqamlara qayıdacağıq. Ədəbiyyatda, yaradıcılıqda nə var, nə yox. Rövşən müəllim, yeni kitabınız ışığı üzü görəcək. Ümumiyyətlə, siz elə yazarlardansınız ki, mən iki sualı birləşdirib verirəm ki, sizə ətraflı cavab verən müsahibsiz. Siz ya hadisəni, yəni mövzunu gedib hadisə yerində yaradırsınız və yaxud da getdiyiniz yerdə artıq bir mövzunu yaradırsınız özünüz üçün. İnsan ümumiyyətlə səyahətlər yaradıcılığımın bir hissəsidir. Mən səyahətdə bir dincəlmək məqsədi ilə getmirəm də. Düzdür, bu fəaliyyətiniz özündə də bir nə qədər ağır olsa da bir dincəlmək təbii ki var. Zövq gördüyümüz işi görməkdə insan həzz alırsa, o da ona bir rahatlıq gətirir. Ancaq bu səyahətlərin nəticəsində hansı gözəl bir kitab ərsəyə gəlir və insanın gedib o hadisələri, baş verdiyi yerləri görməyi və yaxud da ki, əgər bir, məsələn, İrlandiya xalqının həyat tərzindən yazırsa, o mühiti gedib insan özü görür, o təbiəti əsərində canlandıranda o daha real olur. İrlandiyada hadisələr cərəyan edən bir kitab qələmə almışam, Abaddon adında. Bəli, o əsəri deməli beynəlxalq kitab tənqidçilərinə mən vermişəm, rəy şirkətlərdə gözəl də rəylər aldım. Bir çoxları bunu qeyd edirlər ki, müəllif sanki gedib İrlandiyada yaşayıb və bəziləri rəyi verəndən sonra bir orada qeyd vurublar ki, onu deyək ki, müəllif İrland deyil, yəni Azərbaycanlıdır. Ancaq ona baxmayaraq çox gözəl o təbiət hadisələrini, orada olan o təbiəti canlandırıb. Yəni insan onu gedib görəndə yaranan hiss onu təkan verir ki, gözəl bir sözlər, ifadələr yaransın. İnternet üzərindən nə qədər insan araşdırsa da o hissi ala bilmir. Çünki burada həm göz yaradıcılığı var, həm beyin yaradıcılığı var, həm onun canlı şahidi olub yazmaq tamam başqa bir məqamdır. Ancaq burada belə bir məqam da var. Mən həmişə müəyyən bir mövzunu qələm alanda ilk olaraq çalışıram ki, elə bir mövzu tapın ki, bu mövzu lokal bir mövzu olmasın. Yəni, hansısa bir xalqı, hansısa bir kiçik bir qrupu maraq dairəsində olan bir mövzu olmasın. Bu, qlobal mövzu olsun və insanları, bütün dünya insanlarını düşündürən bir mövzu olsun. Biz nə qədər lokal yazsa, mövzuya nə qədər dar bir çərçivədən baxsaq, o mövzu dünya səviyyəsində heç bir zaman işıqlandırılmayacaq və dünya insanları o mövzuya biganə baxacaq. Sadə bir mövzu deyim, hazırda bir kitab üzərində işləyirəm, kitab bitdi. Bu, Qarabağ müharibəsində, birinci Qarabağ müharibəsi barəsindədir və kitabın adı Koramaldır. Koramal, indi nəyə görə Koramal qoymuşam, kitabda ondan əlaqəli məqamlar da var. Bu kitabda birinci Qarabağ müharibəsini mən qələmə almışam. Ancaq çalışmışam ki, bizə aid olan, yəni əslində bu hamıdan çox bizi yandırır. Çünki bu bizə aid olan bir problemdir, düzdür? Ancaq bu bizə aid olan bir problemi biz iki cür cəmiyyətə, dünya cəmiyyətinə təqdim edə bilərik. Birinci, lokal və hansısa bir dövlətə, bir xalqa aid olan problem kimi və bu dünya insanlarına maraqlı deyil. Yəni, hər kəsə öz problemi maraqlıdır. Sən əgər lokal bir problemi onlara təqdim edəndə ki, burada belə bizim haqqımız gedir, biz bu dəqiqə haqsızlıq, zülm altında, yəni bu sənin problemindir. Dünya insanını real olaraq içini elə də tərpətmir. Ancaq bu mövzunu insan qloballaşdıranda, burada insani dəyərlərə aid olan məqamları insan cəmiyyətə çatdıranda, təqdim edəndə, onda dünya insanını o düşündürür. Ancaq lokal mövzu heç bir zaman, yəni müəyyən bir vaxtdan sonra bu tarixin səhifələrində itib gedir. Biz əgər Qarabağ kimi bizim o qədər dünyaya çatdıracaq bizim mövzular var, bu bizim incə sənət ola bilər, bu bizim folklor ola bilər, bu bizim ədəbiyyatımız ola bilər, tariximiz ola bilər. Bunu biz təqdim edəndə mütləq olaraq o böyük mesajını çatdırmalıyıq. Bunu çatdırmalıyıq. Deməli, yahudilər bunların mühüm olan tarixlərində hadisələrdən biri holokost hadisəsidir.
Mən bu mövzu barəsində yazılmış Yahudi yazıçılarının əsərlərini incələdim. Baxıb gördüm ki, bunların demək olar ki, əksəriyyəti bu məsələnin qlobal insani tərəflərinə toxunurlar. Və yazılmış əksər kitabları bestseller olur və insanları başlayır düşündürməyə. Bu yaxınlarda Holokost mövzusunda, yəni Yahudilərin Auschwitz həbs düşərgəsində olan faciələri haqqında bir neçə kitab yazılıb. Məsələn, Anna Frank yazıb, filmləri də var çox. Və yaxud da Viktor Emil Frankl yazıb, məşhur psixoterapevt olub, logoterapiyanın əsasını qoyanlardan. Sonuncu Eva Eger adında bir Yahudi əsilli Amerika psixoterapevti yazıb və bütün mövzularda hamısı, məsələn, Eva Eger onun əsəri bestseller oldu, dünya səviyyəsində çox belə tanınmış bir əsər oldu. Bu əsərin psixoloji tərəflərinə toxunub və Holokost hadisəsini fərdi azadlıq, insanın öz daxili həbsxanasından qurtulmağı ilə əlaqələndirib və burdan da dünyaya bir dənə qlobal bir mesaj çıxardım. Təsəvvür eləyin ki, mesajlardan biri budur ki, adam 16 yaşında həbs düşərgəsində qalıb, valideynlərini orada itirib, sonradan tanınmış psixoterapevt olur, 35 ildən sonra Auschwitz-ə qayıdır. Və o həbsxana artıq bir açıq bir muzey kimi fəaliyyət göstərir, ora qayıdır və deyir ki, mən qayıtdım bağışlamağa. Soruşurlar ki, insan kimi bağışlamağa qayıdar? Deyir, 35 il itham elədiyim bir şəxsi bağışlamağa qayıtdım. O kimdir? Hitlerdi. Çünki bunun əsasında o durub, deyir, yox, orada hansısa SS sabitidir, o yox. O deyir ki, mən özümə. Özümü, bəli. Mən qayıtmışam özümü bağışlamağa. Mesaj bunun üzərində qurulub ki, bu kitab əslində insanın öz daxili həbsindən qurtulmağı barəsində yazılıb. Yəni, lokal hansısa bir xalqa aid olan problemi insan o qədər böyüdür və psixoloji məqamları insani mesajlarla zənginləşdirir, kitab olur, bestseller. İndi siz bir dənə təsəvvür eləyin. Biz bu kitabı bu şəxs ancaq hansısa bir xalqın harayı kimi yazsaydı, səsi, harayı, o kitab heç kəs tərəfindən qəbul olunmazdı. Düzdür, hamı söz olaraq deyəcək ki, ürəyimiz yanır belə. Ancaq kitab bestseller olunmayacaq, böyük auditoriya toplanmayacaq. Yəni, elmi dairələrdə belə bu dəqiqə bu kitab müzakirə mövzusudur. Deməyim odur ki, biz də əgər öz problemimizə, Qarabağ mövzusuna bu cür, biz indiyənə kimi bir çox bizim yanaşmalarımız lokal yanaşmadır. Bu lokal yanaşma ancaq filmlər də lokal çəkilir. Yəni, filmdə də siz obisi, mən dediyim məqamlar nə qədər qabardılsa, dünya insanını bir o qədər bu onu həzm eləyəcək. Mənim bir kitabım var. Bu mövzuyu həm də auditoriya cəlb eləmək, artıq o bizdən asılıdır. Dünya cəmiyyətinin fikri biz üçün önəmlidir. Mən reislər üzərinə uzanmış adam, belə bir əsərim var. Bu əsərdə baş verən hadisələrdən bəziləri Srebrenitsa soyqırımı barəsindədir. Ora qədər hətta siz gəlir. Mən orada getmişəm, Bosniyada da oldum, orada bu hadisələrin canlı şahidləri ilə mən danışdım. Ondan sonra bu əsər qələmə aldım. Kitab ingilis dilinə tərcümə olunub. Mən bunu dünyanın bir çox kitab müsabiqələrinə göndərdim və rəng şirkətlərindən, tənqidçilərdən çox yüksək bir fikir aldım. Və Amerikada keçirilən 2020-ci ildəki bir yarış vardı. Bu yarış beynəlxalq bir yarışdı və çox, belə deyim də, rəqabəti güclü olan bir yarışdı. Orada qızıl medal aldı bu kitab. Kitabınız. Kitabla əlaqəli mənə Amerikadan bir oranın bestseller bir yazarı var. O yazar mənə bir həm rəy verdi kitab barəsində, bir də mənə öz fikrini yazdı o kitab barəsində. Adam dedi ki, biz okeanın bu tərəfində biz əyləşmişik. Ancaq Srebrenitsada müsəlmanların orada soyqırımı baş verib, o mövzulara biz bu qədər dərindən heç vaxt fərqinə varmamışıq. Deyir, mən bu kitabı oxuyandan sonra, kitab mənim ruhumun dərinliklərini o qədər işlədi ki, mən o problemi sanki öz gözümlə yaşadım. Nəyə görə? Çünki mən orada Srebrenitsa hadisəsinin bu dediyim lokal tərəflərinə mən toxunmamışam. Mən orada toxunmuşam ki, Srebrenitsa hadisəsi müharibə bitəndən sonra da əslində o faciəni görən böyük bir nəsil üçün müharibə heç vaxt bitmir. Və mən o müharibənin, insanların, gələcək nəsillərin və böyük bir xalqın və dünyanın taleyində qoyduğu o acıları mən orada vəsf eləmişəm. Bax, ona görə kitab təsirini qoyur və belə bir müsabiqədə də qızıl medal, yəni, qazandı. Ancaq
orada olan o məqamlar olmasaydı, kitab o qədər də yüksək dəyərləndirilməyəcəkdi. Rəşim əlim, insan özünü tanımayana qədər problemləri həll olunmayacaq. Nə zaman baş verir bu proses? Dinləyicimizin sualıdır. İnsanın özünü tanıması. Tanıması. İnsanın özünü tanıması hansısa bir zaman bitəcək bir mövzu deyil. Bu, yəni, bizim mövcudiyyətimizlə başlayır, bu sona qədər də davam edir. Əgər bir insan desə ki, mən artıq özümü tamlığı ilə tanımışam, o əslində, yəni, özü barəsində heç bir məlumata sahib deyil. Yəni, biz o qədər dərin bir okeanıq ki, bunun sonsuz sonu yoxdur da. Nə qədər özümüzü araşdırsaq, nə qədər özümüzü görsək, biz yenə də görürük ki, bir çox mövzuları özümüz barəmizdə bilmirik. Bir də özümüz barəmizdə özünü dərk bu iki mənadadır. Bir var bir insan olaraq biz özümüzü dərk eləyir, bir var fərd olaraq. Çünki insan olaraq dərk, fərd olaraq dərkdən başqadır. Fərd olaraq dərk nədir? Mən necə bir adamım? Çətinlikdə hansısa bir problemdə mən özümü necə göstərirəm? İdarə eləyə bilərsiniz. Necə idarə edirəm? Bəli. Hisslərimi mən cilovlaya bilirəmmi? Problemlə üzləşəndə, mühüm qərar qəbul eləmək lazım olanda, mən orada o məsuliyyət altından qaçıram, yoxsa məsuliyyəti öz üzərimə götürürəm? Bax, bu fərd olaraq özümüzü tanımaqdır. Fərd olaraq mən özümü necə tanıyıram? Müəyyən çətinlikdən keçməklə, bəlkə boşa düşməklə. Əslində çətinlik bizim üçün bir güzgüdür. Bizə öz daxilimizi göstərir ki, sən necəsən? Və çətinlikdən sonra mən artıq öz gücümə bələd oluram, hansı yerim zəifdir, hansı problemin üzərində işləməliyəm. Bəzən olur ki, deyirlər ki, məsələn də özünü dərk edən insan, yəni bir insan bir problemi yenidən niyə yaşayır? Bir səhvi dönə-dönə insan nəyə görə buraxır? Əslində, bunun kökü ondadır ki, bu özünü dərk mövzusu üzərində insan işləməyib. Və bir çox hallarda da qarşılaşdığı problemi insan ciddiyə almır. Həyatında, ailəsində, cəmiyyətdə, iş ortamında bəzi səhvlərə biz yol veririk. Və bilirik ki, bu səhvdən sonra dostlarımızı itirdik, ailədə problem oldu. Və yaxud böyük bir ziyana düşürük öz həyatımızda. Dönə-dönə yenə də biz onu təkrarlayırıq. Baxın, burada ola bilərmi ki, artıq bu beynin işləmə funksiyası, yəni biri var insanın o hissi, safçürük eləyirsən hadisəni, yanaşırsan, təhlil eləyirsən, nəticə çıxarsan. Bir də var, bunun beyin ələkdən keçirir. İnsanın beyninin işləmə funksiyası. İnsan sadəcə, bax, bunun bir dənə bir adı budur ki, insan düzəlmək istəmir. İnsan o səhvdən qorunmaq istəmir. Düzdür, bəzən mən unuduram, bu başqa bir mövzu. Ancaq bir çox hallarda mən bilirəm ki, bunu etsəm nəticəsi belə olacaq, yenə də onu edirəm. Nəyə görə? Ona görə ki, o səhvim mənim hansısa bir xüsusiyyətimdən, bir xarakterimdən qaynaqlanır. Məsələn, insan eqoistdir. Ancaq özünü düşünür. Bu özünü ailədə də göstərəcək, iş ortamında da göstərəcək. Hər bir qərarlarında da bu ancaq egocentrik qərarlar verəcək. Düzdür? Həmişə də buna görə problem yaşayır, yenə də dönə-dönə o problemləri o səhvləri təkrarlayır. Bu xarakter deyil sizcə? O, bəli, xarakterdir. Ona görə ki, insan o egocentrik olmağını dəyişmək istəmir. Mənpərəstliyindən əl çəkmək istəmir. Bax, o zaman insanın, məsələn, məsləhət verirsən, kiməsə deyirsən ki, sən irad tuturam, xasiyyətin dəyişməlidir. Bir var, insan nəticə çıxarır, dəyişir. Bir də var, nəticə çıxarmaq istəyir, sadəcə özü ilə bacarmır. Və təkrarlar da səhv təkrarlar, bu bacarıqsızlıqdan irəli gəlir. Bəzən də belə olur ki, insan ümumiyyətlə onun səhv olduğunu, yəni o xarakterin mənfi olduğunu insan anlamır. Psixologiyada belə bir sindrom var. Bu sindrom budur. İnsanın qəbul etdiyi fikri təsdiqləmək sindromu. Yəni bu nədən ibarətdir? Əgər bir insan hansısa bir fikri qəbul eləyibsə, məxsusən də o fikir bunun üçün emosional yüklü bir mövzudursa, bunun qabağına nə qədər bu fikrin səhv olduğu barəsində arqumentlər qoysaz da belə, o onu görməyəcək. Bəzən olur, 10 arqument içərisində hansısa öz fikrinə yaxın bir arqumenti görür, onun üzərində başlayır durmağa. Deyirsən ki, yüzlərlə bu qədər arqument göstərdim, sən onu görmürsən. Ancaq məhz buna bəzən adam onu eşidmir. Hətta statistika var ki, o cür faktları deyəndə insan onu ümumiyyətlə onun diqqətində olmur o mövzular. Ona görə ki, bu sadəcə bir şey istəyir, öz fikrini təsdiqləsin və o təsdiqləməyə xidmət edən fikirlər, arqumentlər arxasınca olacaq. 10 dənə bir sahənin mütəxəssisi bu adama deyir ki, bu fikir səhvdir, qəbul eləmir. Ancaq bir dənə o sahənin mütəxəssisi olmayan adamın fikrini bu əlində bayraq edir.
Bəlkə burada həmin kəs özünü ispat eləmək istəyir, sübut eləmək istəyir və yaxud da kimisə belə ifadə var da deyir, mənim başıma ağıl qoyur, kimsə başıma ağıl qoyur. Amma təcrübədən qaynaqlanır axı. İnsan o qədər qəliz varlıqdır ki. Və insan beyninin müəyyən faizi işləyir də, bilirsiniz. Bir tam 16 faiz. Fərqli rəqəmlər deyirlər, bəli. Ümumi odur ki, insan doğrudan qəliz varlıqdır və hətta məsələn psixologiya, sosiologiya bu cür elmlərdə qəti qanun yoxdur. Yəni biz deyə bilmərik ki, məsələn bu situasiyada qərar verən insanın arxasında məsələn öz güvənsizliyi durur. Çünki ola bilsin ki başqa faktorlar. Yəni çox şaxəli. Bir örnək vermək istəyirəm. Daniel Kahneman adlı bir psixoloq var. Bunun çox dünyaca tanınmış bir əsəri var. Bu əsərə görə, bunun araşdırmalarına görə iqtisadiyyat üzrə Nobel mükafatı aldı. Özü psixoloq, Nobeli alır iqtisadiyyat üzrə. Bu nəyə görə psixoloq oldu? Bu barədə bir fikri var. Deyir ki, bu özü bir zaman problemlərindən danışır. Deyir, mən problemlərin içərisində həmişə insanlarla bir ünsiyyətdə problem yaşayanda anam mənə deyirdi ki, insanlar həddindən artıq maraqlı və çox qəliz bir varlıqdılar. Deyir, mən anamın sözünə elə də yəni əhəmiyyət vermirdim. Mən insanlar necə qəliz ola bilər? Yəni biz elə bilirik ki, bütün insanlar bir-iki sxem üzrə işləyir və bununla da biz insanları çözdük. Deyir, bir dəfə mən yolla gedirəm, uşaq vaxtıdır və deyir, bizə də o vaxtı bu Yahudi əsilli olduğuna görə hardasa 41-ci illərdən bu danışır. Deyir, bizə Davud ulduzu var. Hı. Yahudiləri bir-birinə, Yahudiləri digərlərini fərqləndirən bir ulduzdur. Bunları məcbur eləyirlər ki, paltarlarının üstünə bu ulduzu vursunlar. Yəni bilinsin ki, Yahudidir. Və bunlarda da bir qadağa var idi ki, saat 6-dan sonra bayra çıxmaq olmaz. Kahneman danışır ki, deyir, mənim başım uşaqlarla oyuna qarışdı, xristiyan uşaqları ilə. Bir də gözümü açdım ki, görürəm ki, gecə yarıdan keçib. Paltarımı deyir çıxartdım, əks üzünə çevirdim ki, o Davud ulduzu görsənməsin və başladım qaça-qaça evə getməyə. Bu vaxtı deyir qabağıma bir polis zabiti çıxdı və deyir mənə də demişdilər ki, qara paltarlı polis zabiti zabitlərin ən pisidir də. Onu gördün artıq, yəni cəzan sənə daha ağırdır. Cəzan daha, çünki bu SS zabitləri olur. Deyir bu zabit gördüm ki, mənə baxa-baxa gəlir və mən tez bunun yanına sovuşmaq istədim. Zabit məni deyir saxladı və məni qucaqladı. Başımı oxşadı və deyir, yəni heç kəsin göstərmədiyi az qala bir qayğı nəvazişi mənə göstərdi. Cibindən çıxartdı, mənə pul verdi. Sonra mənə bir dənə oğlan uşağının şəklini çıxartdı, göstərdi və almanca mənimlə başladı danışmağa. Və sonra da deyir, mənə heç nə eləmədi, mən çıxdım, gəldim. Deyir, ondan sonra anamın sözü yadıma düşdü ki, insanlar, yəni sən bir-iki formulundan onu sən çözə bilməzsən də, deyə bilməzsən ki, bu pisdir, bu yaxşıdır. Və yaxud da bir də ortada qalanlar var. Və yaxud da ki, bu hadisədə insan üç səbəbə görə bu işləri görür. Yəni səbəblər hərdən o qədər fərqli olur. Və bir insandan öz şəxsiyyətinə zid elə hərəkətlər görə bilərsən ki. Kahneman deyir ki, ondan sonra qərara gəldim ki, bu dərin, çox şaxəli insanı mən başlayım araşdırım. Bu araşdırmaya gedən yol da psixoloq və psixoterapevtlikdir. Ondan sonra bu başdır bu sahədə araşdırmalar aparmaq. Rövşən bəlim, bir sözlə mən hansısa yazıda ya psixoloq fikriydi, xatırlamıram müəllifini. Hər halda belə bir tövsiyə edir ki, ümumiyyətlə o gərginlik, problem, bu problemin həlli insan üçün yaranıb. Ona görə insanlar problemi olsa belə özünə qapanmamalıdır, cəmiyyətdən təcrid olunmamalıdır. Cəmiyyətə qarışa-qarışa o problem özü də hiss olunmadan elə həllini tapır ki, yəni heç düşünmürsən ki, bu problem hardan gəldi, hardan həllini tapdı. Bax, əslində, elə məqamlar bəli, olur. Əslində problem, yəni passivliklə çözülmür. Və problemi aktiv, yəni problemi sən hərəkətlə çözməlisən. Problemlə mübarizə aparmaqla çözmək lazımdır. Yəni problem qaçmaqla o problem sənin arxanca düşəcək və səndən əl çəkməyəcək. Problemin üzünə baxmaqla, onunla qarşılaşmaqla insan onu çözə bilər. Yəni nə qədər biz qaçsaq, o problem həmişə qovacaq bizi və nəticədə bizim psixoloji gərginliyimiz 1-5 artacaq. Ona görə ki, həmişə mən onun intizardayam ki, bu problem bir gün mənim qapımı döyəcək. Ona görə yəni burada yəni o yayılmış fikrin əksinə olaraq problemlə üzləşmək lazımdır və problemin həllini də elə o üzləşməklə çözmək lazımdır. Baxın, sizin də elə əksər əsərlərinizdə həmin o problemə düçar olan qəhrəmanlar yenə də özləri o iradə möhkəmliyi ilə o problemləri aşırlar. Yeni nəşrlərlə, yeni söhbətlərlə, daha yeni verilişlərdə sizi gözləyirik. Doğrudan da bilmədiyi vaxt nə zaman gəldi ki, siz vaxtı göstərsiniz. Bəli, bu müddətimiz, yəni proqrama ayrılan efir müddəti yekunlaşır. Əziz dinləyicilər, son olaraq Rövşən müəllim, sizin arzularınız qısa.
Yəni mənim arzularım ümumiyyətlə qısa olmur. Yəni siz bunu deyən kimi yaradıcı insan arzuları qısa olmur. Beynimə təzədən o qədər fikirlər gəlir ki, xalqımız üçün xoşbəxtlik arzu eləyirəm. Amin. Yəni arzu eləyirəm ki, xalqımız dünyada öz sözünü deyən insanlar yetişdirsin, yaradıcı insanlar yetişdirsin. Bütün siyasi, iqtisadi problemlərimiz həll olunsun. Cəmiyyətdə olan çətinliklərimiz, nə qədər yəni bütün nə ki problemlər var, hamısı Həll olunsun. Təbii. Təşəkkür edirik, əziz dinləyicilər. Bir daha xatırladaq ki, yaz düşüncələri proqramını sizə Sitarə İsmail, rejissor Samir Əsgərova təqdim etdi. Qonağımız isə yazıcı, psixoloq Rövşən Abdulloğlu idi. Biz sağ, siz salamat. Amma Azərbaycan Radiosunu 24 saat fasiləsiz dinləməyi unutmayın.